Soçida böyük bir beynəlxalq tədbirdə İlham Əliyev Qarabağ Azərbaycandır bəyanatını səsləndirməklə əslində bir çox ünvanlara çox ciddi mesajları göndərmiş oldu. Bunun birincisi yəqin ki, etiraf etmək lazımdır ki, Ermənistan rəhbərliyi, Ermənistan cəmiyyətidir. İkincisi, beynəlxalq təşkilatlardır ki, Dağlıq Qarabağ münaqişəsinin nizamə salınması ilə əlaqədar vasitəçilik missiyasını özlərinə götürüblər və təbiidir ki, bu ünvanlardan biri də Azərbaycan cəmiyyətidir və Azərbaycan cəmiyyətinə çatdırılan, ünvanlanan mesajı da mahiyyəti ondan ibarətdir ki, Qarabağ Azərbaycandır deməklə əslində Azərbaycan cəmiyyətinin milli ruhunun yüksəldilməsi, Azərbaycan cəmiyyətində bütün cəmiyyətin birliyini təmin edən ideyanın formalaşması məqsədə güdülmüşdür. Bugün Azərbaycanda bizim müşahidə etdiyimiz ondan ibarətdir ki, Azərbaycan vətəndaşları bu ideyanın ətrafında, bu bəyanatın ətrafında, prezidentin ətrafında sıx birləşərək, Qarabağ Azərbaycandır deyərək, Dağlıq Qarabağ münaqişəsinin nizama salınması ilə əlaqədar öz mövqeyini qəti şəkildə bir daha ortaya qoymuş olur. Dəfələrlə Azərbaycan öz mövqeyini danışıqla prosesində ortaya qoyubdur və bu bəyanat sadəcə olaraq həmin mövqeyin yenidən bir də təkrarlanması demək deyildir. Bu bəyanat daha böyük bir hərəkatın başlanğıcı kimi özünü artıq nümayiş etdirir və özünü tanıtmağa başlayıbdır. Hesab edirəm ki, Azərbaycan cəmiyyətinin indiki dövründə münaqişə nizama salınana qədər əsas birləşdirici ideya Qarabağ Azərbaycandır ideyası olmalıdır. Bu ideya ətrafında milli birlik, milli həmrəliyin təmin olunması və Qarabağın azad olunmasına qədər bütün ictimai resursların, milli resursların cəmlənməsini özündə ehtiva etməsindən ibarətdir. Yəni Azərbaycan partiyası olaraq biz bu meyilləri Azərbaycan cəmiyyətində müşahidə edirik və bu gündə toplantımızda məqsəd də ondan ibarətdir ki, Prezidentin məlum bəyanatı ilə əlaqədar olaraq Dağlıq Qarabağ münaqişəsinin nizama salınması prosesində hansı yeni məqamlar ortaya çıxacaq və bunların münaqişənin həll olunması perspektivlərinə təsiri nədən ibarət olacaq məsələsi ətrafında fikir mübadiləsi aparmaqdan ibarətdir və düşünürəm ki, yəqin ki, burada səsləndirilən fikirlər bütövlükdə Azərbaycan cəmiyyətinin Dağlıq Qarabağ münaqişəsinin nizama salınması ilə əlaqədar olaraq mövqeyini ifadə etmiş olacaqdır. Təşəkkür edirəm. Yəqin ki, bir halda ki, danışıqlar prosesində iştirak edən tərəflər məlumdur və bu tərəflərdən biri də Ermənistandır. Ermənistanın konstruktiv mövqeyinin olması danışıqlar prosesinin normal bir axarda davam etdirilməsinin vacib şərtlərindən biridir. Əgər Ermənistan qeyri-konstruktiv mövqeyini davam etdirəcəksə, biz inanırıq ki, onlar mövqeylərini dəyişməlidirlər, davam etdirəcəksə, onda təbii ki, beynəlxalq təşkilatlar ilk növbədə isə başdakilər, danışıqlar prosesi ilə əlaqələr mövqeyində ciddi düzəlişlər etməyə məcbur olacaqlar.